Hörmətli müəllimlər, əziz tələbələr, ilk öncə sizləri kollec rəhbəri adından salamlayıram və bugün bilirsiniz ki, cənab prezident İlham Əliyevin fərmanınla ölkəmizdə bugün anım günüdür. İlk öncə xahiş edirəm ki, vətən müharibəsində canlarını Azərbaycan torpağı üçün fəda etmiş şəhidlərimizi bir dəqiqə sükutla yad edək. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Hörmətli müəllimlər, əziz tələbələr. Bu gün, yəni 27 sentyabr anım günüdür. Biz ilk öncə bunun mahiyyətinə varaq. Nə deməkdir 20 sentyabr? Vətən üçün, ölkə üçün, dövlət üçün, Ali Baş Komandan üçün. Yəni illərlə gözlədiyimiz haqq savaşımız 27 sentyabrda başladı. Və tarixin qızıl səhifəsinə həkk olundu. 27 sentyabr müharibəsinin başlanması ilə nəinki ermənilərin böyük Ermənistan ideya və xülyası, yəni xülyasına bir dəfəlik son qoyuldu. Erməni faşizmini də dünyada ifşaya uğradı. Müzəffər Ali Baş Komandanın rəhbərliyi ilə məhz bir il öncə bugün Azərbaycan xalqı yeşdil oldu. Azərbaycanın cəsur olanları qanı bahasına, canı bahasına 30 illərdir ki, işğal altında qalmış Azərbaycanın qədim torpaqlarını, yəni Qarabağımızı azad etmək üçün müharibəyə qalxdı. Məhz ona görə də bugün 27 sentyabr, yəni anım günüdür. Nə idi Qarabağ? Bilirsiniz ki, hələ 30 il işğal altındaydı. Bizim Azərbaycanın gözəl guşələrindən olan Qarabağımız, o cümlədən musiqi beşiyimiz, Şuşamız, Kəlbəcərimiz, yəni gözəl guşələr nə idi bu? Baxmayaraq ki, erməni vandalları, erməni daşnaqları 33-30 il bundan öncə öz havadarlarının, o cümlədən də erməni lobbisinin dəstəyi sayəsində Azərbaycan torpaqlarını hələ zəbt elədi. Çünki o vaxt Azərbaycanda 33 il bundan hamınız gözəl bilirsiniz ki, Azərbaycanda qeyri-müəyyənlik idi, hakimiyyət çəkişmələri var idi, böhran var idi, ordu yox idi, xaos yaranmışdı və bundan da istifadə edən erməni daşnaqlar öz havadarlarından Azərbaycan xalqının torpaqlarına, yəni Qarabağımıza hücum elədi, bizim soydaşlarımızı dərcin çaldı, yəni Qarabağı zəbt elədilər. O və 1994-cü ildəki Azərbaycan xalqının ümumi lideri, müstəqil Azərbaycan dövlətinin banisi xalqın xahişinlə, silahlı təkidinlə ki, ikinci dəfə hakimiyyətə qayıtdı və 1994-cü ildə müharibəni dayandırmaq üçün ermənilərlə, yəni dayandırdı. Niyə dayandırdı? Çünki o vaxt bizdən vahid komandan yox idi, hərbimiz parakəndi idi, rəhbəri yox idi, Azərbaycan xalqı səfalət idi. Məhz Heydər Əliyevin də uzaq görən siyasəti sayəsində 94-cü ildə bu atəşkəs elan edildi, yəni bizim şəhidlər gəlmədi, kör təbii idi. Bəli, gündə biz şəhidlər verirdi və o cümlədən də torpaqlarımızı verirdi. Və Heydər Əliyevin dərin zəkası, yəni həqiqətən də coğrafi baxımdan ulu öndərimiz Azərbaycandan qat-qat böyük idi, əzəmətli idi. Heydər Əliyev nəinki Türk dünyası, İslam aləmi üçün böyük bir lider idi. Və onun ağırlı zəkəsi sayəsində bilirsiniz ki, müharibəni də udmaq, torpaqları da qaytarmaq ölkə zəngin iqtisadi cəhətdən, həm hərbi cəhətdən, həm siyasi cəhətdən zəngin olmalı idi. Və Heydər Əliyev zəkəsi onu göstərdi ki, Azərbaycan xalqı öz dədə-baba torpaqlarını yalnız öz güclü iqtisadiyyatı ilə, öz hərbi sənayesi ilə, hərbi gücü ilə
məhz xilas eləməlidir. Ona görə atəşkəs olundu. Düzdür, 30 il keçdi. Bəli, bizim insanların da iradları var idi, haqqı iradları da var idi ki, nə qədər, bəs bu 33 il. Sağ olsun bizim Ali Başkomandanımız, yəni Heydər Əliyev Akademiyasının məzunu, bəli, İlham Əliyev həqiqətən də Azərbaycan xalqı xoşbəxt xalqdır ki, əsrdə bir dəfə bu dünyada belədir ki, Heydər Əliyevlər, bilincən liderlər, yəni ölkə başçısı ümumi liderə çevirir. O cümlədən də bu bir Azərbaycan idi. Və Heydər Əliyevin ailəsinin, Heydər Əliyev siyasi kursunu davam etdirən, Heydər Əliyevin məktəbinin məzunu İlham Əliyev də bilirsiniz ki, 2003-cü ildən yəni hakimiyyətə gəldi yüksək səslə və Heydər Əliyev siyasətini davam elədi. Və o, istər quruculuq sayəsində, istər iqtisadiyyat sayəsində, ordu sayəsində bütün fikrini cəmlədi və özünün dediyi kimi o nəyin nə zaman gəldiyini ölçdü, güclü iqtisadiyyat yaratdı, güclü hərbi sənaye yaratdı İlham Əliyev və bəli, biz də düzdür 33 il gözlədik və onun bəhrəsini gördük. Nə zaman bu erməni divandalları da, erməni daşnaqları da özünüz bilirdiniz ki, bu əmin idi ki, hələ bu sentyabrdan qabaq iyul aylarında Tovuz rayonunda cəbhəni yarmaq istədilər. Yəni bunlar quduzmuşdular. Yəni öz himayədarlarından elə bilirdilər ki, bu Azərbaycan yenə 33 il bundan əvvəlki Azərbaycandır. Və Azərbaycan xalqının da həmən bax 27 sentyabr Sərbəz kəsasının dolan günüdür. Və yeşdilliklə 10 milyon Azərbaycan, 50 milyon bütün Türk dünyası həm siyasi cəhətdən və başda da Ali Başkomandan olmaqla 20 sentyabrda, 27 sentyabrda bizim rəşadətli ordu əks hücuma keçdi. Hara keçdi? Yəni öz dədə baba torpaqlarını, yəni birinci Qarabağ müharibəsində o qanı tökülən şəhidlərin qisasını almaq üçün sinələrini sipər elədi. Məhz 27 sentyabrda başda Ali Başkomandanımız Müzəffər İlham Əliyev olmaqla Azərbaycan xalqı yeşdil oldular, bir oldular və Qarabağ uğrunda savaşa qalxdılar. Düzdür, biz 3000-ə yaxın şəhid verdik. Yəni şəhid vətən üçün, torpaq üçün. Yəni bizim şəhidlər vətənimizin azad edilmək üçün şəhid oldu. Erməni vandalları bizdən 2 qat, 3 qat öz oğlanlarını, balalarını, əskərlərini itirdi. Bəli, onlar məhv oldular. Ona görə ki, bugün, sağ olsun da mühtərəm Ali Başkomandan, bizim xalqın mənliyini, qürurunu özünə qaytardı. Yəni Azərbaycan xalqı, Azərbaycan oğulları bax 3000-ə yaxın, 2907-də deyirik, 3000-də deyirik. Yəni bax onların qanları, bahasına bax bugün biz bu xoşbəxtliyi gördük, müzəffər xalq olduq, torpaqlarımız qayıtdı, qürurumuz qayıtdı, deyirik ana vətən. Ana bizim namusumuzdur, qeyrətimizdir, deməli vətənimiz də bizim qeyrətimizdir. Və oğulların sayəsində, bax o müzəffər oğulların, bizim qazilərimiz olduqların sayəsində bu torpaq, yəni 44 gün müddətində azad oldu. Nəyin? Bəli, bax bu 27 sentyabrın mənim əzizlərim, hörmətli gənclər, siz bunu yaddaşınıza həkk edin. Bəli, bizim üçün bugün əziz gündür. Azərbaycan xalqı yeşdil oldu və Qarabağımızı azad elədi. Və cənab prezidentin dediyi kimi, Dağlıq Qarabağ sözü silindi. Necə xoşbəxtlik, əvvəllər biz bir-bir tarixi torpaqlarımızı deyirdik, Şuşanın işğalı günü, Mayayın, Laçının işğalı günü filan, nə qədər rayonların, indi bir xoşbəxt xalqıq ki, deyirik ki, Şuşanın alınma günü, Kəlbəcərin alınma günü, Laçının alınma günü, yəni qaşqın, köşkün kəlməsi silindi. Təsəvvür edin, Azərbaycanda 1 milyonun yuxarı soydaşlarımızı öz yurduna dönmüşdür. Və mahiyyəti buydu. Erməni də, erməni xalqında belə bir fikir yaranmışdı ki, bunlar qalib xalq, bunlar hər şeyə qadirdir, bunlar Azərbaycanın bütün torpaqlarını. İndiki bax o torpaqlar da, bax əfsələr olsun ki, indiki halkı Ermənistan yaratdılar. Hamısı bizim dədə-baba torpaqlarımızdır və mən əminəm ki, Ali Başkomandanın da rəhbərliyi ilə özü dedi ki, Zəngəzuru da, Göyçəni də vaxt gələcək. Və o cümlədən Rəvan xanlığını, indi İrəvan deyil, o Rəvan xalqı bizim doğma torpaqlarımızda onu qaytaracaq. Bugün bizim qürur günümüzdür, baxmayaraq ki, anımızı biz şəhidlər verdik, bəli o torpaqları qayıtdı. O şəhidlərin ruhu şad oldu ki, torpaq uğrunda ölən vasa vətəndir. Yəni onların
canları vermək hədər getmədi. Bugün bəli, bizlər, onlar bizim özü de şəhidlər ölmür. Özünüz bilirsiniz, şəhidlər yaşayır, elə bir zirvədədir ki, neçə ki Azərbaycan xalqı var, Azərbaycan torpağı var, o şəhidlik yüksək bilmək, o şəhidlər yaşayacaq. Çünki bu torpaq onların cəsədləri, qanları bahasına alınır. Bəli, bax bu günün mahiyyətini bizim gənclərində, orta yaşlı nümayəndələri bilir. Yəni 27 sentyabr, yəni anım günü cənab prezident fərman imzalayıb ki, biz o şəhidlərimizi bu torpaq uğrunda, bu Qarabağın azad olunması üçün də o hələk olan 3000-ə yaxın bizim balalarımızı, yəni 3000 şəhid verdik, yəni can itirdik, 10 milyon, 50 milyon gözyaşları var. Və həmən bax, bu müharibənin elə ilk başlanğıcından da başda bizim türk qardaşlarımız, bizim Anadolu türklərimiz, cənab Erdoğan olmaqla bizə daim siyasi mənəvi dəstək verdilər, Azərbaycanın yanında oldular. Tam səmimi deyirəm ki, Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan Azərbaycan üçün, Azərbaycan neçə dövlətlərlə, Macron olsun, Amerika olsun, yəni dedi ki, hər zaman lazım gəlsə, mən Azərbaycan xalqını, niyə? Çünki Azərbaycan xalqı Müzəffər Ali Başkomandan haqlı müharibə aparırdı. Yəni, zəbt olmuş torpaqlarını işğal edirdi. Biz Azərbaycan dövləti olaraq heç bir dövlətin torpağında bizim gözümüz olmayıb, ya işğal eləməmişik. Biz öz dədə-baba yurtlarımızı, yəni haqq, bilirsiniz mi? Haqq savaşı deyirlər buna. Ona görə də haqq savaşı həmişə qalib gəlir. Və çünki onların, ona xaliflərin savaşı ədalətsiz müharibə. Başqa birinin torpağına girmək, nəyinsə bahasına, kimsə vasitəsilə bunun axırı yoxdur. Əzizlərim, ona görə də haqq savaşı idi və də qalib də gəldik neçə günə 44 gün. Təsəvvür eləm. Ermənistanın ermənilərinin o xulyaları, o lobbilərinin, onların himayədarlarının bütün hamısını neynədik biz? Rüsva elədik. Ermənin faşizminin ifşa elədik. Və mən sözümün sonunda bir daha o şəhidlərin ruhları qarşısında baş əyirəm, onların valideynlərinin əllərindən öpürəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, Ali Baş Komandanımıza da can sağlığı versin. Və sözü, yəqin ki, burada bizim müəllimlərimiz də, tarix müəllimlərimiz də öz sözlərini, öz çıxışlarıyla bugünkü gün üçün deyəcək. Və sözü məmnuniyyətlə kollecimizin tarix müəllimi Aynur Mustafa'ya. Buyurun. Aynur müəllim, zəhmət olmasa səsi açın. Çox sağ olun Şamrad müəllim. Təşəkkür edirəm. Bütün həmkarlarımı, bütün tələbələrimizi salamlayıram. Hər birinizə salamımı çatdırıram. Deməli, bugün bizim anım günümüzdür. Bizə zəfər yaşadan, bizə bu günləri nəsib eləyən bütün şəhidlərimizin hər birisinin xatirəsini hörmətlə anırıq. Demək, bizim müharibəyə başlamamızın səbəbi əsasən iyun hadisələri oldu ki, iyun ayının 12-sində Ermənistan-Azərbaycan sərhədində erməni qoşunlarının yenə həyasızcasına Azərbaycan sərhədlərini pozaraq Azərbaycan torpaqlarına, Azərbaycan ərazisinə hücumu nəticəsində belə deyək ki, 4 günlük müharibə şəraitini yaşamış olduq. İyun ayının 12-sində başlamış olan bu ermənilərin başladığı bu hücumlar sözsüz ki, ermənilərin özlərindən xəbərsiz olaraq ermənilərin özlərinin iflasa uğraması, özlərinin özləri üçün ölüm fərmanına imza atması kimi bir dönüş oldu. Həqiqətən də düzdür, biz bu vaxta qədər bir neçə dəfə 2016-cı ilin aprel döyüşlərində də biz özümüzü, kimliyimizi onlara sübut eləyə bilmişdik. Qısa bir müddətdə düzdür, bu dönəmdə də şəhidlər vermişdik. Amma beynəlxalq normalara uyğun olaraq biz hələ də susurduq. Biz 30 il ərzində itirilmiş olan torpaqlarımızı sülh və danışıqlar yolu ilə geri qaytarmağa çalışsaq da ermənilərin bunlara, bu razılıqlara getməməsi axırda bizi bir xalq kimi öz torpaqlarımızın mübarizəsinə qalxmağa və öz işğal altında olan
dədə-baba torpaqlarımızı azad eləməyimizə səbəb oldu. Qeyd eləmək lazımdır ki, məhz iyun döyüşlərin Azərbaycan Tovuz bölgəsində başlamış oldu və bizə məlumdur ki, sözsüz ki, Tovuz bölgəsi Dağlı Qarabağ ərazisi deyildi. Yəni, bu bizim qonşularımızın və onların havadarlarının Azərbaycan üçün atmış olduğu növbəti bir təxribat idi. Çünki Tovuzun yerləşmiş olduğu mühüm strateji mövqeyi və bu ərazinin ermənilər üçün olan böyük əhəmiyyəti Tovuza iddiaları ilə nəticələnmiş oldu ki, məhz Tovuza olan iddia nəticəsində Azərbaycan igidlərinin, Azərbaycan ordusunun, Azərbaycan xalqının səbir kasasının daşması və bir olaraq mübarizəyə qalxması bir daha onlara bizim kimliyimizi sübut eləmiş oldu. Əslində, 4 gün olmasına baxmayaraq, 4 gün davam eləməsinə baxmayaraq, doğrudan da bizi bu zəfərə aparan yol olmuş oldu Tovuz döyüşləri və məhz Tovuz döyüşlərində bizim itirdiyimiz 12 igidimizin, 12 şəhidimizin və bunların içərisində qeyd etdiyimiz kimi bizim generalımız Polad Həşimov kimi cəsur bir şəxsin olması Azərbaycan xalqını bir yumruqda birləşməyə sövq elədi və bütün Azərbaycan əhalisi, bütün xalqımız küçələrə çıxdı. Hörmətli prezidentin, Ali Baş Komandanın ətrafında birləşərək ordumuza dəstək olaraq hər birimizin müharibəyə hazır olmamıza və torpaqlarımızı məhz müharibə yoluyla azad etməmizi bir daha dillərinə gətirmiş oldular. Və bu bizim mübarizəmizin başlanğıc nöqtəsi oldu. Sözsüz ki, biz dəfələrlə belə şəhidlər vermişdik, dəfələrlə bu cür döyüşlərlə rastlaşmışdıq. Amma həqiqətən də 30 il müddətində bizim dözümümüz, bizim acımız artıq bəsdir deyə bir yumruq halında birləşib torpaqlarımızın mübarizəsinə qatılmamıza bir maya oldu, bir qaya oldu və sözsüz ki, Ali Baş Komandanın və ordumuzun ətrafında birləşərək minlərlə Azərbaycan gəncləri səfərbərlik məntəqələrinə gedərək könüllü olaraq vətənimizi qorumağa hazır olduqlarını bildirdilər və biz bunu məhz 44 günlük müharibə şəraitində sübut eləyə bildik. Və bu 44 gün ərzində, 44 gün dedikdə bizə çox asan gəlir, amma bu 44 gün ərzində həqiqətən də bizim bir günümüz bir əsrə bərabər oldu. Yəni bir Azərbaycanlı ana kimi, bir Azərbaycanlı igidin bacısı kimi, bir Azərbaycan qadını kimi həmin o 27 sentyabr gününün acısı heç vaxt mənim yadımdan çıxmaz, heç vaxt bizlərin, heç birimizin yaddaşından silinməz. Amma onu da qeyd eləmək lazımdır ki, ağır olduğu qədər də bu bizə qürur verici bir tarix oldu. Və 44 gün ərzində bizim verdiyimiz şəhidlərin qanı bahasına biz 30 illik utanc, bizim üçün utanc olan 30 illik həsrətdə qalan Azərbaycan torpaqlarımızı mənfur düşmənlərin tapdağından azad edə bildik. Və sözsüz ki, biz bütün dünya ölkələri bilir, biz tək bir Ermənistanla yox, onların arxasında duran böyük dövlətlərlə, onların havadarları ilə döyüşlərə qatılmışıq. Amma qeyd eləyək ki, baxmayaraq ki, bizim qarşımızda dayanan düşmən, mənfur, hiləgər idi, türk qardaşlarımızın köməyi ilə biz bütün bunların öhdəsindən lazımınca gələ bildik. Və həmin vaxt, iyun döyüşləri başlayan vaxt heç kim bilmirdi ki, qabaqda bizi nə gözləyir. Biz heç birimiz başa düşmürdük ki, bu iyun hadisələri bizi həqiqətən də qələbəyə aparan yolun başlanğıcıdır. Və bu Tovuz döyüşləri məhz 4 günlük döyüş olmasına baxmayaraq Azərbaycanın 30 illik utanc yerinin, Azərbaycanın 30 illik həsrətinə son qoyan bir zəfər, bir qələbə ilə nəticələnmiş oldu. Biz bu yolda çoxlu şəhidlər verdik və belə bir söz var Azərbaycan dilində, atalar sözlər var, qartal yuvasından qartallar çıxar. Biz həqiqətən Azərbaycan igidi, Azərbaycan ərəni olduğumuzu
sübut eləmiş olduq. Və bizim torpaqlarımıza qarşı ərazi iddiasında olan ermənilərə öz yerlərini bilmələrini bildirə bildiyi nəhayət ki, düzdür, müəyyən qədər gec oldu. 30 il az bir dönəm deyil, amma hər halda biz bu 30 illik həsrətə məhz şəhidlərimizin qanı nəticəsində, qanı sayəsində yenidən nail ola bildi. Bu tək birinci dəfə deyildi. Tarixin müxtəlif mərhələlərində olmuşdu. Dəfələrlə ermənilərin Azərbaycan baxlarına iddiaları, dəfələrlə ermənilərin Azərbaycanlara qarşı soyqırımları və biz bunu artıq bir xalq olaraq dərk eləməliyik, bir xalq olaraq başa düşməliyik ki, təsadüfdənmi, bilərəkdənmi biz çox mənfur bir düşmənlə qonşuyuq və heç bir mədəniyyət olmayan, heç bir mədəniyyət olmayan, vandal, tarixi kökü olmayan bir toplumla qonşuyuq. Və hər birimiz daim mübarizəyə hazır olmalıyıq. Və bu mübarizədə siz gənclərin rolu da mühümdür. Yəni, müəyyən qədər bizim hər birimizin təhsil verdiyimiz gənclərdən haradasa narazılıqlarımız var idi. Amma bu 44 gün ərzində onların göstərmiş olduğu rəşadət, onların göstərmiş olduğu mübarizə bir daha sübut eləmiş oldu ki, həqiqətən biz fikirlərimizdə yanılmışıq. Heç də bizim gənclər bizim fikirləşdiyimiz kimi vətənpərvərlikdən, tariximizdən, soykökümüzdən, adət-ənənələrimizdən uzaqlaşmayıblar. Bayaq qeyd elədiyim kimi, yəni biz kimliyimizi təsdiq eləməyə hər an, hər zaman hazır olmalıyıq və bu işdə bir müəllim kimi bizlərin, Azərbaycanın gələcəyi olan gənclər kimi sizlərin öhdənizdə çox böyük yüklər var. Biz bugün Poladları, İlqarları, Anarları, Rəşadları, Vüqarları, yüzlərlə, minlərlə şəhidlərimizi yetişdirən anaların başında, qarşısında baş əyirik, hörmətlə baş əyirik. Biz qazilərimizi hörmətlə yad edirik. Bugün hələ də ölüm ya diri olmasından xəbəri olmayan bizim itkin döyüşçülərimiz var. İnşallah onlardan şad xəbərlər gözləyirik. Onların sağ-salamat ailələrinə, vətənimizə qayıtması, qovuşması üçün dualar eləyirik və hər birisinin qarşısında baş əyirik. Bizi zəfərə aparan şəhidlərimiz var olsun, bizi zəfərə aparan şəhidlərimizi yetişdirən analar var olsun. Bu xalq, bu azərbaycanlılıq, bu birlik, bu dəmir yumruq var olsun. Və həmişə bu dəmir yumruq naminə, həmişə şəhidlərimizin qisasını almaq naminə hər birimiz bir azərbaycanlı kimi, bir Azərbaycan vətəndaşı kimi, bir Azərbaycan gənci kimi hazır olmalıyıq. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun Aynur müəllimə. İndi isə söz verilir Humanitar Fənn Birləşməsinin müəllimi Günel müəlliməyə. Buyurun Günel müəllimə. Salam, hər kəsi salamlayıram. Bu önəmli tədbirdə mənə söz verdiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Bugün 27 sentyabr anım günüdür. Azərbaycan xalqı ümumiyyətlə tarix boyu öz əzəli torpaqlarını qorumaq uğrunda mərdişlə vuruşub və öz qanı, canı bahasına ilk öncə müstəqilliyimizi qurmağa və onu qorumağa çalışmışdı. Və bu yolda da şəhidlər vermişdik. Və həyatın bir çox sahələri müəyyən dövrlərdə öz müstəqilliyini itirmiş, soyqırımlara məruz qalmış və həyatın bir çox sahələrində məhdudiyyətlər tətbiq edilmişdir. Lakin buna baxmayaraq Azərbaycan xalqı öz mübarizə əzmini və müstəqillik ruhunu itirməmişdir. Və biz bunun 27 sentyabr 2020-ci ildə canlı şahidi olduq bu mübarizə tarixinin və dəmir yumruq əməliyyatı ilə başlayan 27 sentyabr 2020-ci il vətən müharibəsi Azərbaycan tarixində yeni Azərbaycan öz yeni tarixini yazmış oldu. Və 27 sentyabr 2020-ci ildə saat 6 radələrində Ermənistan hərbi birləşmələrinin Azərbaycan Respublikasının ərazisinə Füzuli, Cəbrayıl, Ağdam və Tərtər istiqamətində
hücumlar təşkil etməsi, müxtəlif tipli silahlardan, o cümlədən ballistik raketlərdən, bombalardan, nəinki cəbhə xəttindəki ərazilərimizə, hətta cəbhə xəttindən 100 kilometr aralıqda olan Gəncə, Mingəçevir kimi şəhərlərimizə hücum etməsi nəticəsində Azərbaycan Respublikasının prezidenti Cənab Ali Başkomandan 28 sentyabrda ölkə ərazisində hərbi vəziyyət elan etdi, həmçində qismən səfərbərlik elan edildi. Və əks hücum əməliyyatları başlandı və bu əks hücum əməliyyatları nəticəsində ilk öncə Füzuli və Tərtər ərazisində bir sıra ərazilərimiz düşməndən azad edildi və Murovdağda bir sıra strateji məntəqələrimiz azad edildi. Oktyabrın 3-də 2020-ci ildə Madagiz kəndi düşməndən azad edildi və həmin gündə Madagizin adı, tarixi adı bərpa olundu, Suqovşan adlandırıldı və Suqovşanın ümumiyyətlə düşməndən azad edilməsi hərbi strateji cəhətdən ordumuzun əsasən şimal istiqamətdə irəliləməsi üçün əhəmiyyətli rol oynadı. Və oktyabr ayının 4-də isə Cəbrayıl şəhəri azad edildi düşməndən və oktyabr ayının 9-da isə Hadrut qəsəbəsi düşməndən azad edildi və Xocavənddə də bir sıra strateji məntəqədə düşməndən azad edildi. Və bu uğurlu hərbi əməliyyatlar məğlub edilməz erməni ordusunun mifini qırdı. Və atəşkəs bağlandı oktyabr ayının 9-da Moskvada Azərbaycan Respublikasının Xarici İşlər Naziri ilə Ermənistan Xarici İşlər Naziri arasında. Lakin Ermənistan, yəni rəhbəri, Ermənistan hökuməti, Ermənistan ordusu yenə öz təcavüzkarlıq siyasətindən əl çəkmədi və atəşkəs pozuldu. Yenidən hərbi əməliyyatlar başlandı və oktyabr ayının 17-sində biz Füzuli şəhərini azad etdik. Oktyabr ayının 18-də isə Xudafərin körpüsündə üzərində Azərbaycan Respublikasının 3 rəngli bayrağı dalğalandırıldı. Oktyabr ayının 20-sində bu uğurlu hərbi əməliyyatlar davam etdirildi və oktyabr ayının 20-sində biz Zəngilan şəhərini, oktyabr ayının 22-sində isə Ağbənd qəsəbəsinə düşməndən azad edərək İranla olan sərhədimizi bərpa etdik. Diz artıq Azərbaycan ordusu erməni ordusunu diz çökdürmüşdü və belə bir vəziyyətdə oktyabr ayının 24-də humanitar atəşkəs elan olundu. Lakin yenə təcavüzkar erməni ordusu bu atəşkəsi də pozdu, yenidən hərbi əməliyyatlar başlandı və bu hərbi əməliyyatların nəticəsində oktyabr ayının 25-də Qubadlı şəhəri düşməndən azad edildi. Füzuli əməliyyatından danışmaq istəyərdim. Füzuli əməliyyatı ən ağır, ən mürəkkəb əməliyyatlardan hesab olunur ki, çünki 30 il ərzində düşmən bu ərazilərdə möhkələnmişdi, möhkəm istehkamlar qurulmuşdu. Lakin rəşadətli Azərbaycan ordusu hərbi kitablara daxil ediləcək bir igidlik göstərərək, hərbi manevr, hərbi taktikadan istifadə edərək Füzuli əməliyyatını uğurla başa çatdırmışdı və Füzuli şəhəri düşməndən azad edilmişdi. Bu, həmçinin Prezident İlham Əliyev də televiziyalarda çıxış edərək bu əməliyyatın necə ağır, mürəkkəb olduğunu bildirmişdi. Digər bir ən ağır əməliyyatlardan biri də Şuşa əməliyyatı haqqında danışmaq istəyərdim və Şuşa əməliyyatda ən uğurlu əməliyyatlardan hesab olunur ki, məsələn, iki istiqamət var idi. Birincisi Qırmızı Bazar istiqamətində və ikincisi alternativ yoxsa Laçın istiqaməti idi. Lakin Azərbaycan ordusu bu heç bir hər iki istiqamətdən istifadə etməyərək Qarabağdan, sıx meşələrindən Şuşa qalasına müəyyən iplərlə dırmaşaraq erməni ordusunu tusquya salaraq Şuşa əməliyyatını uğurla başa çatdırmışdı. İlham Əliyev də, cənab prezident İlham Əliyev də televiziyada çıxış edərək və öz şüarı ilə Şuşa, sən azadsın, Şuşa, biz qayıtmışıq, biz səni dirçəldəcəyik, Qarabağ bizimdir və Qarabağ Azərbaycandır şüarı ilə çıxış etmişdi. Və Şuşanın ümumiyyətlə azad edilməsi nəinki Ermənistana, hətta bütün dünya ölkələrinə Azərbaycanın gücünü, Azərbaycan ordusunun, Azərbaycan əsgərinin igidliyini, qəhrəmanlığını nümayiş etdirdi.
Və noyabrın 8-də də Şuşa əməliyyatı uğurla başa çatdırıldı. Azərbaycan ümumiyyətlə dövləti nəinki hərbi cəbhədə, həm də diplomatik cəbhədə də mübarizə aparırdı. Və Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin uğurlu siyasəti nəticəsində bütün dünyaya nümayiş etdirdi ki, Azərbaycan Ermənistanın işğalçı siyasətini bütün dünyaya nümayiş etdirdi və indiyə kimi Azərbaycan haqqında olan bütün mənfi fikirləri aradan qaldırdı. Və onun özünün Twitter hesabından hərbi əməliyyatlar haqqında hər an məlumatlar göndərməsi bütün Azərbaycan xalqını hər gün onu səbirsizliklə gözləyirdi həmin xəbərləri və sevincinə səbəb olurdu. Lakin bir sıra telekanallar, xarici telekanallar, həmçinin də müxbirlər, nüfuzlu müxbirlər Azərbaycan Respublikasının prezidentinə Qarabağ müharibəsinə bağlı bir çox suallar verirdilər. Məsələn, belə bir sual ünvanlanmışdır ki, Alman müxbiri, Qarabağ sizin üçün nə üçün önəmlidir və burada resurslar var, yoxsa rəmzi məna daşıyır və Azərbaycan Respublikasının prezidenti İlham Əliyev çox adekvat cavab verərək bildirdi ki, Qarabağ bizim qürur məsələsidir, ədalət məsələsidir. Elzas və Lotaringiya və Bavariya sizin üçün nə qədər önəmlidirsə, Qarabağ da bizim üçün bu qədər önəmlidir kimi fikirlərini səsləndirmişdir. Və 10 noyabr və bu uğurlu əməliyyatlardan sonra 10 noyabr sazişi imzalandı və artıq bütün dünya Azərbaycanın gücünü, Azərbaycan ordusunun gücünü gördü və 10 noyabr sazişi imzalandı. Və 10 noyabr sazişinə əsasən noyabr ayının 20-sinə dək, əsasən Ağdam, noyabr ayının 25-inə dək Kəlbəcər və dekabr ayının 1-inə dək isə Laçın şəhəri, yəni heç bir hərbi əməliyyat olmadan təhvil verilməli idi. Və belə də oldu. Və həmin Laçın dəhlizi, yəni oktyabr ayında azad edilən Laçın dəhlizi nəzarətinə, Azərbaycan ordusunun nəzarətinə keçən Laçın dəhlizində həmçinin də 10 noyabr sazişinə əsasən sülh məramları yerləşdirildi. Və bunun nəticəsində isə 10 noyabr sazişi Azərbaycanın xeyrinə başlayacaqdır. Və bundan da əlavə olaraq Naxçıvanın blokadasına son qoyulması haqqında idi ki, qərb əraziləri ilə bütün nəqliyyat kommunikasiya sistemləri qurulurdu və bunda da 10 noyabr sazişi Azərbaycan Respublikasının xeyrinə idi. Və ümumiyyətlə, zəfər vətən müharibəsini və bu zəfər tarixinin sonunda demək olar ki, Azərbaycan son 200 illik ərzində öz tarixi torpaqlarını bərpa edə bildi. Və dekabr ayının 10-unda zəfər paradı keçirildi və bu zəfər paradında Azərbaycanın hərbi gücünü yenidən bütün dünya ölkələri gördülər. Həmçinin Azərbaycan Respublikasının prezidenti və hərbi texnikası, Azərbaycanın hərbi texnikası və əldə olunmuş hərbi qənimətlər və Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan və şəhid olmuş əsgərlərimizin sayı qədər türk əsgərləri də məhz bu zəfər paradında iştirak etdi. Və ümumiyyətlə, Şuşanın azad olunmasına görə Hikmət Mirzəyevin fəaliyyəti qiymətləndirildi. Cəbrailin azad olunmasına görə Mais Bərxudarovun qiymətləndirildi fəaliyyəti və bir sıra igidlərimizə və şəhidlərimizə, qazilərimizə Cəbrailin azad olunmasına görə, Zəngilanın azad olunmasına görə, Şuşanın azad olunmasına görə fəxri adlar və medallarla da təltif olundular. Və qazilərimizin, şəhidlərimizin qayğı göstərmək məqsədi ilə, onların ehtiyaclarını qarşılama məqsədi ilə həmçində Yaşad fondu da yaradıldı. Və 27 sentyabr Azərbaycan tarixində anım günü kimi qeyd olundu və 8 noyabr isə Zəfər bayramı, Zəfər günü kimi qeyd olundu. Bəli, biz haqlı mübarizəmizdə qalib gəldik. Həm sevindik, həm qürurlandı, həm də üzüldük. Üzüldük, çünki biz bu yolda bir çox igid şəhidlər qurban verdik.
Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən bütün şəhidlərimizin ruhu qarşısında, qazilərimizin və belə igid oğullar böyüdən valideynlərin qarşısında baş əyirəm, onlara öz minnətdarlığımızı bildiririk və bundan sonra biz bir xalq olaraq onlara layiq olmağa çalışmalıyıq və layiq də olmalıyıq. Bu bizim gənc olaraq bir Azərbaycan vətəndaşı, Azərbaycan xalqı olaraq borcumuzdur və Allah bütün əsgərlərimizi, vətən keşiyində duran bütün əsgərlərimizi qorusun. Bu qədər, təşəkkür edirəm. Çox sağ olun Günel müəllimə. İndi isə söz verilir Humanitar Fən Birləşməsinin müəllimi Könül müəlliməyə. Buyurun Könül müəllimə. Çox sağ olun Oqtay müəllim. Mənə də bu həssas mövzuda söz verildiyi üçün təşəkkür edirəm. Məndən öncə çıxış edən çox hörmətli müəllimlərimiz artıq geniş şəkildə məlumatlar verdilər. Mən də istərdim ki, öz növbəmdə 44 günlük vətən müharibəsi ərzində Azərbaycan Respublikasının münaqişə zonasından kənarda yerləşən rayonlarımızın, şəhərlərimizin erməni silahlı qüvvələri tərəfindən bombardıman edilməsi və mülki şəxslərin qətlə yetirilməsi haqqında məlumat verim. İkinci Qarabağ müharibəsi ərəfəsində vətən torpaqlarını işğaldan azad edən rəşadətli və müzəffər ordumuzun həyata keçirdiyi uğurlu əməliyyatlar nəticəsində Ermənistan ordusu darmadağın edilərək, yəni böyük itki verərək həm texnika baxımından, həm canlı qüvvə baxımından çox böyük itkilər verilərək geri çəkilməyə məcbur edilmişdir. Lakin Ermənistan elə bir xislətə malik olan əhalidir ki, ölkədir ki, heç vaxt məğlubiyyətini qəbul etmir. Bəli, belə də oldu. Yenə də məğlubiyyətini qəbul etmək istəmədi. Bunun əvəzini Azərbaycanın münaqişə zonasından, cəbhə xəttindən kənarda yerləşən rayonlarını, kəndlərini, şəhərlərində olan mülki infrastruktur obyektlərini, xəstəxanaları, məktəbləri, uşaq bağçalarını, tibb məntəqələrini, yaşayış və qeyri-yaşayış məntəqələrini, eyni zamanda dövlət orqanlarının yerləşdiyi inzibati binaları bombardıman etməyə başladılar. Ağır artilleriya və ballistik raketlərlə. Bununla da onlar insanlıq əleyhinə cinayətlər törətdilər. Belə ki, Azərbaycanın ikinci ən böyük şəhəri olan tərkibində tarixi abidələrin sıx yerləşdiyi Gəncə və ərazisində strateji obyektlərin yerləşdiyi və ya keçdiyi Yevlax və Mingəçevir şəhərləri, eləcə də Beyləqan, Tərtər, Bərdə, Goranboy, Ağcabədi, Xızı, Abşeron, Qəbələ və digər rayonlarımızı atəşə açmağa başladılar. 2020-ci il 27 sentyabr tarixində axşam 18 saat 18 radələrində erməni silahlı qüvvələrinin Naftalan şəhərində yerləşən Qaşaltı Qaraqoyunlu kəndində yerləşən Qurbanov Elbrus İsa oğlunun həyətinə düşən top mərmisi nəticəsində çox təəssüf ki, bir ailənin 5 üzvü qətlə yetirildi. Lakin bütün bunlara baxmayaraq Azərbaycan ordusu çox uğurla irəliləyirdi və biz hər gün şad xəbərlər eşidirdik, torpağımızın alınması xəbərlərini eşidirdik. Lakin düşmən bunu həzm edə bilmirdi və daha da qıcıqlanırdı və beləliklə də Azərbaycanın münaqişə zonasından kənarda yerləşən kəndlərini, rayonlarını bombardıman etməyə başladı. Bəli, ilk şəhərimiz Azərbaycanın ikinci ən böyük şəhəri olan Gəncə şəhəri oldu. Gəncə şəhərinə düz arda-arda 5 dəfə, oktyabr ayının 4-ü, 5-i, 8-i, 11-i və 17-sində raket zərbələri indirildi və bu raket zərbələri nəticəsində çox böyük bir faciə yaşandı. İçərisində körpə uşaqların da olduğu 26 nəfər mülki vətəndaş qətlə yetirildi. 175 nəfər ağır yaralandı. Eyni zamanda Gəncənin infrastrukturuna çox ciddi şəkildə ziyan dəydi. Nəqliyyat yolları, nəqliyyat vasitələri tamamilə məhv edildi. Bütün bu hadisələr hər birisi bizim gözümüzün qarşısında baş verirdi. Biz hamımız çox həyəcanlı idik, həm də narahat idik.
narahat idik ona görə ki, biz bilirdik ki, bu cür əməllər, hərəkətlər sırf erməni xislətinə yaraşan hərəkətlərdir və istər istəməz onlardan növbəti hədəfləri gözləyirdik. Bəli, növbəti hədəf də oldu. Növbəti hədəf Bərdə şəhəri oldu. 2020-ci il 27 oktyabr Bərdəyə ilk raket zərbəsi indirildi. Bərdə şəhərinin Qara Yusifli kəndinə ilk raket zərbəsi indirildi. Səhərisi gün, yəni 28 oktyabr isə Bərdə şəhərinin mərkəzi küçələrindən birinə raket zərbəsi indirildi və yenə də nəticədə faciə yaşandı. Faciə nəticəsində 29 mülki şəxs həyatını itirdi, 112 mülki şəxs isə ağır şəkildə yaralandı. Bərdə şəhərinin infrastrukturuna çox ciddi şəkildə ziyan dəydi. Yaşayış və qeyri-yaşayış məntəqələri dağıdıldı, ticarət obyektləri dağıdıldı, nəqliyyat vasitələri, nəqliyyat yolları tamamilə məhv oldu. Ümumilikdə erməni silahlı qüvvələrinin Azərbaycan əhalisinə etdiyi hərbi təcavüz nəticəsində içərisində 12-si uşaq, 27-si qadın olmaqla 93 mülki şəxs qətlə yetirildi. 454 nəfər ağır şəkildə yaralandı. 12.292 yaşayış və qeyri-yaşayış məntəqələri tamamilə dağıdıldı. 288 nəqliyyat vasitəsi yanaraq sıradan çıxdı. 1018 fermer təsərrüfatı tamamilə dağıdıldı. 2020-ci il 27 sentyabr tarixindən 10 noyabr tarixinə dək erməni silahlı qüvvələri nəinki münaqişə zonasında, həm də münaqişə zonasından kənarda yerləşən Tərtər, Ağcabədi və Göranboy rayonlarına müharibə zamanı istifadəsi qadağan edilmiş, hansı ki tərkibində kimyəvi maddə olan, ağ fosfor olan silahlardan 5 dəfə istifadə etməklə müxtəlif vaxtlarda atəş açmağa başladı. Eyni zamanda Füzuli rayonunun Arayatlı və Alxanlı kəndinə, Tərtər rayonunun Səhləbad kəndinə, eyni zamanda Şuşa şəhərinin ərazisində yerləşən sıx meşəliklərə, hansı ki həmin meşəliklər Azərbaycanın milli təbii milli sərvətidir. Həmin meşəliklərdə qiymətli ağac növləri, çoxillik ağac növləri qorunub saxlanılırdı. Həmin meşəliklərdə istifadəsi qadağan edilmiş silahlardan atəş açılaraq iri miqyaslı yanğınlar törədildi. Biz hər birimiz artıq bilirik ki, hər birimizə məlumdur ki, bu cür silahlardan törədilən yanğınların qarşısını almaq çox çətindir, hətta mümkünsüzdür. Terrorist bir ölkə, Ermənistan, Ermənistanın Cenevre Konvensiyasını və beynəlxalq hüquq normalarını pozmasını təsdiqləyən saysız-hesabsız faktlar var bu və ya digər formada. Mülki əhaliyə qarşı cinayət törədən Ermənistanın hərbi siyasi rəhbərliyi dünya ölkələri qarşısında, beynəlxalq tribunal qarşısında cavab verməlidir ki, gələcəkdə bu cür əməllərdən, yəni insanlıq əleyhinə olan bu cür cinayətlərdən digər rəhbərlər, qurumlar çəkinsinlər. Və sonda qeyd etmək istəyirəm ki, biz əgər bugün bütöv bir Azərbaycanda yaşayırıqsa, bunu şəhidlərimizə, qazilərimizə borçluyuq. Mən şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə şəfa və şəhid verən ailələrə isə Allahdan səbir dözüm arzu edirəm. Diqqətiniz üçün təşəkkürlər. Çox sağ olun, Könül müəllimə. İndi isə söz verir ikinci kurs tələbəsi Gülşən Vəliyevaya. Buyurun, Gülşən. Salam, əziz və hörmətli müəllimlər və tələbələr. Başda Ali Baş Komandanımız İlham Əliyev olmaqla 44 günlük haqq və mübarizənin qəhrəmanları, eyni zamanda hərbi müəllimimiz, Oktay müəllimimiz və onun timsalında bütün zabit əsgərlərimizin qarşısında baş əyirik. Şəhidlərimizə dərin ehtiramla yad edirik, onlara Allahdan rəhmət diləyir, qazilərimizə can sağlığı arzu edirik. Bizə bu zəfər gününü, qələbə bayramını yaşatdıqları üçün hər birinizə minnətdarıq. Azərbaycan xalqının igid oğulları, biz sizə rəftar xeydir, qürur duyuruq. Zəfər şeiri, şair Damət Süleymanov. Payızın sünkar səhər çağında, zəfərlə atılıb səhər çağımız. Söyləyi qürurla, cənab prezident, qalibdir ordumuz, ulu xalqımız. Şuşa qalasına sancıb bayrağın,
Rəşadətdə olduğun igid əskərin, alıb qisasının şəhidlərinin, yaşasın yenilməz igid əskərin. Əzizlər başı yağı düşmənin, bir də baş qaldırıb uzatmasın, kəsib bər uzanan xain əllərin, bir də torpağım əl uzatmasın. Bu gözəl xəbəri eşidən andan, millətim sevinir, xalqım sevinir. Təbrikler alırıq bütün dünyadan. Böyük qələbəyə dostlar sevinir. Qarabağ bizimdir, gözəl elimdir. Aləmə yayılıb şöhrət şanı. Qarabağ Qafqazın dür incisidir. Azərbaycanımın cənnət məkanı. Zəfər bayramınız mübarək olsun. Təşəkkür edirəm. Sağ olun Gülşən. İndi sizə söz verilir ikinci kurs tələbəsi Aytaç Mehdizadəyə. Buyurun Aytaç. Salam müəllimlər və tələbələr. Bugün 27 sentyabr anın günü ilə bağlı şeirimi sizə təqdim edəcəm. Bu vətən, bu torpaq mənimdir deyib, üstündə vüqarla gəzdi şəhidlər. Əyninə qalından bir köynək geyib, düşmənin yolunu kəsdi şəhidlər. Tək vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana, qara. Cavab vermək üçün o azğınlara, hər bir çətinliyə dözdü şəhidlər. Arzusu göylərə yerə sığmayan, araza sığmayan, kürə sığmayan, nağla, dastana, şeirə sığmayan, ən ali, müqəddəs sözdü şəhidlər. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Təşəkkür edirəm. Çox sağ olun, Aytaz. İndi isə söz verilir tərbiyə işləri direktor müavini Şahmurad müəllimə. Buyurun, Şahmurad müəllim. Bir də mən təşəkkürümü bildirirəm dəyərli ifadələrinizə görə. Və sözümün sonunda onu deyirəm ki, həqiqətən də Azərbaycanın o rəşadətli qəhrəman oğlanlarının döyüş taktikası bütün dünya dövlətləri tərəfindən bir də müzakirə olunur. Yəni, Azərbaycanın bu hərbi sənayesi, Azərbaycanın hərbi gücü və yaxud dedik, Şuşanı necə Əlbəyha döyüşünün aldığı, yəni qəhrəmanlıqlar həqiqətən də Türk dünyası, o gündə də bizim Azərbaycan dövləsi, qəhrəman dövlətdir, qəhrəman işlər var, cəsarətdir, qorunmaz, mərd. Bu dəqiqə Amerika olsun, Rusiyanın özü olsun, Fransa dövlətləri, yəni Azərbaycan döyüşçülərinin taktikasının, onların apardığı müharibədən, bəli. Həqiqətən də bu müharibə bir şey də deyim ki, bizim bu 27 sentyabr ki, bu bizim savaşımızın başlanğıcıdır, yəni səbir kasasımızın dolduğu gündür. Həqiqətən həmən gündən bizim bayraqdar, bunu gərək itiraf edək, bizim böyük qardaşlarımızın o silahı düşmənin darmadağın olunmasında çox müasir dövr üçün ən geniş yayılmış silahı. İndi bütün dünya dövlətləri Türkiyə minnətli düşünürlər ki, bəs biz ordumuzda həmən bu bayraqları, əlbəttə ki, bir daha mən canlarımı, qanlarımı bu vətən üçün, bu torpaq üçün, bu Qarabağın azadlığı üçün fəda etmiş şəhidlərimizə qəni-qəni rəhmət diləyirəm. Onların valideynlərinin qarşısında baş əyirəm, onların əllərindən öpürəm ki, bəli, onlar həmişə daim gözləri dikəcək. Xalq onları həqiqətən də bu şəhidlər bu 10 milyon yox, bütün Türk dünyasının qəlbində yaşayacaq. Bəli, böyük izlər onlara boşdur. Bu günümüzü də, sabahımızı da, gələcəyimizi də. Çünki onlar bizim qürur mənbəyimizə. Biz çevrildi və bizi bütün dünyada qürurlu bir xalq kimi, mübariz bir xalq kimi, rəşadiyyətli, zəfər çalmış xalq kimi bəli göstərdi. Bir daha şəhidlərimizə Allah rəhmət eləsin. Ali Baş Komandanımıza can sağlığı. Çox sağ olun və bununla da günkü iclasımız qədər. Təşəkkür edirəm.